Salam əziz uşaqlar, bugünümüz yeni 2-ci sinif Happy Campus'dan Unit 4, Lesson 1 dərsinizi keçirik, yəni bölmə 4, dərs 1-i keçirik, yəni ilk öncə track 20, track 31-i dinləyək. Track 31. İndi isə uşaqlar, gəlin yeni sözlərinizə baxaq. Uşaqlar, birinci sözümüz vocabulary, lügət deməkdir. Doll, gəlincik, yəni kukla da demək olar. Truck, yük maşını. Kite, çərpələnk, uçutma da deyirlər bəzən. Ball, top. Teddy bear, oyuncaq ayı. I, man. Have, var. I have, yəni I have doll, mənim gəlinciyim var deməkdə olar. Toy, oyuncaq. Guess, tapın. Yes, it is, bəli. No, it is, xeyr. Point, göstər. Məsələn, point de windows, pəncərəni göstər deməkdir. Ask, soruşmaq. And, və, answer, cavab vermək. Yo-yo, ifli oyuncaq da deyirlər. Yo-yo, əslində, baxın, uşaqlar, budur. Yo-yo, bu qədərdir yeni sözlərimiz. İndi isə, uşaqlar, biz gəlin 32-ci dinləməni dinləyək. Track 32. Guess my toy. Gəli, dinlədiyimiz mahnını qulaq asaq. Guess my toys. Mənim gizlətdiyim iqruşqanı və yaxud oyuncağı tapın.
Gəlin deyir ki, I have a toy. I man have var a artikli toy oyuncaq. Mənim oyuncağım var. Guess, guess, guess. Tapın, tapın, tapın. Is it a doll? Bu gəlindikdir. Biz mahnını dinləyərkən no, it isn't cavabını eşitmişdik. Ona görə, yəni xeyr cavabını eşitmişdik. Mən lüğətdə də yazmışdım. No, it isn't. Yox. Yes, it is isə bəli deməkdir. İndi isə gəlin, deyir ki, I have a toy. Mənim oyuncağım var. Guess, guess, guess. Tapın, tapın, tapın. Is it a ball? Bu topdur. Biz mahnını eşidərkən yes, it is cavabını eşitmişdik. İndi isə bu oğlan bizdən iqruşka gizlədib və oyuncaq gizlədib və bizim onu tapmağımızı istəyir. I have a toy. Mənim oyuncağım var. Guess, guess, guess. Tapın, tapın, tapın. It is a yo-yo. Is it a yo-yo? Bu yo-yodur. Yes, it is. No, it isn't. Biz mahnını eşidərkən no, it isn't cavabını eşitmişdik. Xeyr cavabını eşitmişdik. İndi deyir ki, I have a toy. Mənim oyuncağım var. Guess, guess, guess. Tapın, tapın, tapın. It is. Is it a teddy bear? Bu oyuncaq ayıdır. Yes, it is. No, it isn't. Biz mahnını eşidərkən yes, it is cavabını eşitmişdik. İndi isə gəlin bugünkü hərfimiz K hərfinə baxaq. K hərfi sözlərdə K hərfini verir. Kite. Kite. Uçurtma. İndi isə deyir ki, point göstər, ask, soruş, and answer. Ask, soruş, and answer və cavablandır. Bu oğlandı mı, qızdı mı bilmirəm. Bundan soruşur ki, is it a doll? Bu gəlindikdir, no, it isn't. Və yaxud deyə bilər, yes, it is. Deyir ki, burada deyir ki, xeyr, bu gəlindik deyil, no, it isn't. Xeyr demək. İndi isə gəlin Skills Book səhifə 28-29-a baxaq. Səhifə 28-29-da bizdə birinci tapşırığımızda deyir ki, burada gizlənmiş 6 oyuncaq adını tapaq. Gəlin birinci sətrimizə baxaq. Burada bizim Teddy Bear, ayı sözümüz var. Mən bunu belə işarə edirəm. Uşaqlar, fikir versəniz, burada track, yusma ötünü var. Və burada kite, çərpələng, uçurtma var, uçurtma sözü var. Burada isə doll, gəlincik. Burada, burada bir də yo-yo sözü var. Yo-yo isə budur. İndi deyir ki, complete, tamamlayın. It is a ball. Deyir ki, bu nədir? It's a doll. Yəni, bu gəlincikdir. Bu yük maşındır. Yük maşında track sözüdür. Uşaqlar, burada mənim nəzərimdən qaçmışdı. Ball sözü burada da var. Ball. İndi isə gəlin, burada bizim grammar çək. Qramatikamız var. Sual cümləsində to be-nin am, is, are cümlədən əvvələ keçir. Burada baxın, is it a doll? Bu gəlincikdir. Yes, it is da deyə bilərik. No, it isn't da deyə bilərik. Deyir ki, complete, tamamlayın. Biz bundan sual və cümləsi vermək üçün is sözünü it-dən əvvələ keçirməliyik. Yəni, bura is yazmalıyıq. Is it a ball? Bu topdur. İndi isə biz bura nə yazma? İndi isə bura yazacaq. Yes dediyinə görə. Yes, it is. Uşaqlar, biz is sözünü is yazırıq, is deyirik. İndi isə burada is it a yo-yo dediyimizə görə bura is. Bura isə it. Is it a yo-yo? Bu yo-yodur. No, it isn't. No, it
No, it isn't. İndi uşaqlar, biz buradakı sualı oxuyacağıq və onun cavabını verəcəyik. Deyir ki, is it a teddy bear? Bu ayıdır, oyuncaq ayıdır. Axı bu yoyadır, bu oyuncaq ayı olmadığına görə no, it isn't. Xeyr cavabını veririk. Burada deyir ki, it is. Is it a ball? Bu topdur. Bəli, yes, it is. Burada deyir ki, is it a truck? Bu yük maşınıdır. Sizcə bu yük maşını oxşuyur mu? Xeyr, bu çərpələncdir. Is it a doll? Bu gəlincikdir. Bəli, yes, it is. Beşinci tapşırımıza deyir ki, is it a yo-yo? No, it isn't. It is a ball. Burada biz top şəkil çəkməliyik. Çünki burada draw deyir. Bu da olsun bizim topumuz uşaqlar. İndi isə keçək ikincidə deyir ki, it is a teddy bear. Yes, it is. Burada biz ayı şəkil çəkməliyik. Və bu da bizim ayımız olsun. Sağ olun uşaqlar, görüşənə dək.